Salam dəyərli müştərilərim. Bugün sizə Zabrat Məşdağa yolunda, yəni Zabrat Kruqura çox yaxındır. Yola yaxın, bax bu arazinin arxa tərəfində. 2 mərtəbəli 4 sot torpağın içində yerləşən 6 otaqlı, qupcalı bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, bu evimizin həyətidir. Gördüyünüz kimi birinci və ikinci mərtəbədə açıq eyvanı. İndi də gedəyin evimizlə sizi tanış edim. Əzizlərim, bura evimizin giriş hissəsidir. Dəhlizimiz. Bura qonaq otağıdır. Qonaq otağı da maşallah mini şadlıq evidir. Bura bizim mətbəximiz.